Bərdədə ağır yol qəzasında 2 nəfər ölüb, 2 nəfər yaralanıb. Qalan 100-un yerli bir olsunun xəbərinə görə hadisə rayonun Soğan Verdilər kəndi ərazisində qeydə alınıb. İdarə etməni itirən sürücü yol kənarındakı ağaca çırpılıb. Nəticədə avtomobildə olan 4 nəfərdən 2-si ölüb, 2-si isə ağır bədən xəsarəti alıb. Avtomobildə olan Aslanov Rövşən Şamxaloğlu, Kərimov Elvin Şirinoğlu, Məmmədov Emin Sadayoğlu və yaralılardan bir nəfərin adı məlum olmayan yaralı Bərdə mərkəzi rayon xəstəxanasına çatdırılıb, lakin yaralılardan 2 nəfər həyatını itirib. İki nəfərin isə vəziyyəti ağırdır.